Salam, değerli Hüseyin TV izleyicileri, hər birinizi salamlayıram sizinle. Mən siyasi blogger Orxan Ağayevdir. Nobel mükafatını Azərbaycandan Allah şükür Paşazadə namizədliyini veriblər. Və Qafqaz Müsəlmanlar İdarəsinin rəhbəri Rəhimə Dadaşova deyir ki, Allah şükür Paşazadənin namizədliyini kölgə altına qoyanlar ermənilərdən maliyyələşirlər, ermənidən. Törənmədilər. Mən şükür Allaha, Rəhimə Dadaşova, Azərbaycanlıyam, əslən də Bakılıyam. Mənim ermənilərlə heç bir qarışığım yoxdur. Amma sizi DNK eləsək, 100% kimin eləsək, qarışığınız var. Birincisi, keçək Allah şükür Paşazadəyə. Allah şükür Paşazadə hamı bilir ki, haramzadədir. 8-ci kilometrdə onu kızının bir villası var ve Çexiyada bir villası var, oğlunun da villası var, restoranı da var, oteli de var. Rəhimə Dadaşova, Allah şükür Paşazadə bunları halal pulla mı alıb? Axı ne edib ki, onun büyünleri Nobel mükafatını namizədlər sırasına koymuşsunuz Azərbaycandan. Onu namizəd eləmişsiniz. Allah şükür Paşazadə pul müqabilində belə desək, oğlanlara tamah salan bir insandır. Və Allah şükür Paşazadə o qədər necə deyim sizə, içki məclislərində olub, o qədər qonaqlıq verib, nə bilim, neçə-neçə müğənniləri saxlayıb, neçə-neçə geyləri saxlayıb və bugünləri də Tarix Əliyevlə bir yerdədir. Yəni, bunlar hamısı faktdır, uydurma deyil. Belə bir adamı Nobel mükafatına namizəd mi görürsünüz? Ay, haram tıxanlar. Sizi qınamıram. Sizin xəmriniz düzgün yoğurmayıb. Sizin əqidəniz düz deyil. Siz pul müqabilində, vəzifə müqabilində hər şeyə əl atanlardansınız. Sizin bilinmir ki, hansı millətdənsiniz. Gəlib mikrob kimi düşmüşsünüz Azərbaycan xalqının canına. Amma inşallah axırınızı az qalıb. Nəyə görə deyirəm axırınızı az qalıb? Çünki bu xalq qalxmalıdır və axır nöqtələridir bu xalqın. O qədər bunların başını oynatmışsınız ki, bu xalq qalxan kimi inanın Allaha deşik axtaracaqsınız girməyə. Əziz Azərbaycanlılar, beləncəsinə insanlardan nə bizə şeyx ola bilər, nə də ki axund. Bunlar ancaq pul müqabilində öz əqidələrini satmağa qadir olan kəslərdir.